Mərkəzi klinikanın yeni istifadəyə verilmiş ən son tibbi cihaz və avadanlıqlarla təchiz olunmuş ailə sağlamlıq mərkəzində əksər ginekoloji xidmətlər, xüsusən də sonsuzluğun, riskli hamiləliyin, genetik xəstəliklərin müalicəsi, süni mayalanma, qadın hüceyrələrinin dondurulması uğurla həyata keçirilir. Endokrinologiya, urologiya, andrologiya, nevrologiya, kardiologiya, ultrasonografiya, rentgen və s. kimi xidmətlər təqdim olunur. Mərkəzi klinika hər zaman xidmətinizdə.